Ankara ile İrəvan arasında bir müddət öncə müsbət siqnal mübadiləsini gördük. Rusiya hər zaman Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşmasında maraqlı olub. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova keçirdiyi ənənəvi brifingdə deyib. Zaxarova onda qeyd edib ki, Rusiya, Türkiyə və Ermənistanın qarşılıqlı hörmət və bir-birinin maraqlarını nəzərə almaqla yaxınlaşması üçün hər cür kömək etməyə hazırdır. Hesab edirik ki, Rusiya, Azərbaycan ve Ermənistan liderlerinin 2020-ci il 9 noyabr ve 2021-ci il 11 yanvar razılaşmalarının hayata geçmesi kontekstinde Azərbaycan-Ermənistan münasibetlerinin normallaşması ile beraber Ankara-İravan münasibetlerinin de normallaşması regionda sülh, sabiti ve çiçeklenmeye xidmət edirdi. O ki, qaldı altılıq platformasına, biz hesab edirik ki, bu cür format platformanın potensial iştirakçılarının maraqlarına, sülhün inamı möhkəmlənməsinə, iqtisadi proses İstərin stimullaşmasına, Cənubi Qafqazda əməkdaşlıq proseslərinə tövbə verərdi. Müzik